TAK-ın rəhbəri James Metz-in yanvarın 1-dən ərazləyəcək şəxsin adını açıqlayıb. Gələcək müdafiə nazirinin adını prezident Donald Trump Twitter səhifəsində yazıb. Onun sözlərinə görə, Metz-in istifasından sonra müdafiə naziri Patrick Shanahan olacaq. O, bundan əvvəl Metz-in müavini olub. Türkiyə lideri Rəcəb Tayyip Erdoğan Amerikalı həmkarı ilə telefon danışığında ABŞ qoşunlarının Suriyadan çıxması ilə bağlı qarşı tərəfə istənilən yardım etməyə hazır olduğunu bildirib. Bu sözləri Türkiyə prezidenti administrasiyasının adı açıqlanmayan yüksək rütbəli nümayəndəsi Erdoğanla Trump arasında söhbətinin daha dərin detalları ilə bağlı danışarkən bildirib. O qeyd edib ki, söhbət zamanı Türk lideri Vaşinqtonun bu addımından çox məmnun olduğunu dilə gətirib. Qeyd edək ki, dekabr 23-də Erdoğanla Trumpun telefon söhbəti baş tutub. Fransa şərqi aralıqdakı hərbi varlığını davam etdirəcək. Bu sözləri Fransa prezidenti Emmanuel Macron deyib. O bildirib ki, ABŞ-ın Suriyadakı koalisiyası buradakı kürdlərə arxalanaraq hərəkət edir. Hər kəsi məsuliyyətli olmağa çağırıram. Onlara borclu olduğumuzu unutmamalıyıq. Vahid İraqın qurulması üçün birlikdə çalışacağıq. Bu sözləri İraqın edam edilmiş lideri Saddam Hüseynin qızı Rağat Hüseyn sosial şəbəkə hesabında yazıb. O əlavə edib ki, atasının devrilməsindən bəri İraqda sabitlik yoxdur. Millət vəkili Səməd Seyidov Dünya Azərbaycanlılarının Həmrəli Günü münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Eyni zamanda o bildirib ki, 2018-ci il Azərbaycan üçün önəmli bir il oldu. Azərbaycan xalqını, bütün dostlarını, dostlarımızı, əzizlərimizi və burada yığışan həmkarlarımızı, vətəndaşlarımızı ürəkdən təbrik edirəm. Azərbaycan doğrudan da 18-ci ildə böyük uğurlar əldə etmişdir. 18-ci il bizim dövlətimiz üçün, millətimiz üçün çox uğurlu bir il kimi qiymətləndirilir. Bir neçə gün öncə milli qəhrəman Mübariz İbrahimov haqqında səsləndirdiyi fikirlərə görə gündəmi zəbt edən Nərmiş Ahmarzadəyə keçmiş səfir İspəndiyar Vahabzadə cavab verib. Bu məsələyə birbaşa yanaşmaq düzgün deyil, mənə belə gəlir. Buna müxtəlif aspektlərdən yanaşmaq lazımdır. Məsələn, birincisi belədir ki, görünür bu qadın kimdirsə bilmirəm, bu kimməsə tərəfindən örgədilib. Bunu belə başa düşmürlər. Kimməsə tərəfindən bu örgədilib, bu çıxıb ki, qoy deyim, ajataj yaradın. Amma kimlər tərəfindən örgədilibsə, çox naşıcasını örgədilib. Bir samballı adam tapaydılar ki, o məsələn bu sözü deyərdik. Bu qızın adı heç yanda yoxdur. Bu belə. İkincisi, əgər ikinci cəhətdən yanaşıqda, bu qızda mən günah görmürəm. Bu qız görünür, ətrafına baxır, görür ki, dövlət idarələri bu şəhid ailələrinə necə münasibət bəsləyirlərsə, bu da bu aspektdən çıxış eləyir. Görür ki, şəhid ailələrini o qapıdan bu qapıya, bu qapıdan o qapıya qovurlar. Hətta prezident administrasiyasının qarşısında itəliyiblər bir şəhid anasını. Bir şəhid övladını deyəsən bir aylıq da həbs eləmişdilər, səhv eləmirəmsə. 15 gün həbslə əvəzləşdirdilər. Çox humanist bir addım atdılar. Çox sağ olsunlar. Sözsüz ki, bu ironiya ilə mən bunu deyirəm. 6400 dollar bu nə olan şeydir ki, bunu verə bilmirlər şəhid ailələrinə.